Döyüşlərin getdiyi bölgədə də vətəndaşlarımızda ruh yüksəkliyi, döyüşmək əzmi müşahidə edilir. Müharibənin qızğın dövründə belə doğma yurdunu tərk etməyən Tovuzun Ağdam kəndinin sakinləri Ermənistan silahlı qüvvələrinin təxribatlarından qorxmur və mərd-mərdanə yaşayırlar. Son günlər düşmənin törətdiyi təxribat Azərbaycan əskərinin bu təxribata tutarlı cavab verməsi onların ruh yüksəkliyini daha da artırıb. Saat 03:15-i göstərir. Tovuz rayonunun cəbhəyə ən yaxın kəndlərindən biri Ağdamdayıq. Gün ərzində şayələr gəzirdi ki, güya kənd sakinləri gecə saatlarında yaşadıkları yeri tərk edirlər. Yalnız səhər saatlarında bura təsərrüfatla məşğul olmaq üçün qayıdırlar. Çəkiliş qrupumuz həm burada, həm də digər kəndlərdə müşahidələr apardı. Kəndlərdə hər şey qaydasındadır. Kənd sakinləri yerlərindədirlər. Belə onların da bizim də əhval-ruhiyyəmiz yerindədir. Kənd sakinləri bildirir ki, son dövrlər düşmən kəndi tez-tez atəşə tuturdu. Müzəffər Azərbaycan ordusuna güvənən kəndlər bununla onları qorxutmağın mümkün olmadığını qeyd edirlər. Cəbhəyanı kəndlərdə həyat öz axarında davam edir. Mənim özüm bu kənd sakiniyəm. Paslayan gecə səhərə kimi hərlənirəm. Heç bir qorxum yoxdur, heç kəsdən də qorxmuram. Sabah məsələn sinəmi irəli tutaraq özümüz könüllü dəstə qabağa düşməyə hazırıq. Ölənə kimi də qanımız da tökülsə də bu torpağa canımızı verməyə qurban. Maşallah, Tovuz rayonu camahatı da öz yerindədir, kəndi, Ağdam kəndinin camahatı da öz yerində, öz axarı ilə yaşayır. Heç bir atışma yoxdur, bu dəqiqə saatin bu vaxtlarında atışma da yoxdur, sakitlikdir. Ağdam kəndində yaşayan Tovuz rayonda qohumu var, heç o, qohumunun evinə Tovuza da belə gəlməyir. Ağdam sakinləri ön xəttdə keşik çəkən əskərlərimizə sona dək güvənirlər. Onlar qızğın döyüşlərin getdiyi vaxtlarda belə kəndi tərk etməyi ağıllarına belə gətirməyiblər. Əksinə, hər zaman ordumuza dəstəkdirlər. Ağır artilleriyanın hədəfi olan düşmən postu ilə üzdə dayanan kənddə həyat öz əvvəlki axarında davam edir. Qeyd edək ki, Ermənistan Silahlı Qüvvələri iyulun 12-sində Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədi ilə artilleriya atəşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən silahlı bölmələrimizin qətiyyəti sayəsində geriyə oturdulub, təxribata cəhd edən düşmən cəzalandırılıb.